Değerli izleyicilerim, bugün ben size Məhəmmədlidə həqiqətən hündür bir yerdə gözəl bir ev çəkməyə gəlmişəm. Evimiz deməli yan yana 4-5 dənə evdir. Deməli 5 evdir. Yan yana 5 evdir. Hamısı paket kupçadır. 2 sotda inşa olunub. Kürsülüdür. Baxırsınız. Yəni məsələn belə olur ki, qonşular istəyir ki, məsəl üçün evləri plana düşür, istəyir ki, gəlsinlər yenə qonşu olsunlar. Amma belə 4-5 nəfər rahat gəlib qonşu ola bilər. Ev də ki, həqiqətən keyfiyyətli evdir. Evin də inşallah kim almaq istəsə, usta gətirər, başı çıxan bir adam gətirər, yoxladar. Baxırsınız, qupqurudur, fikir verirsiniz. Otaqdan otağa da podvalda keçid var. Evin keyfiyyətinə dediyim kimi söz ola bilməz. Evimiz ipotekaya da tam yararlıdır. Qazı, suyu, işığı hamısı var. Evin yanından evin arxasına keçməyə yer var. Hər tərəfi evlərdir, yəni yaşayış yeridir. Görürsünüz, internet xətti, qaz, su, işıq hamısı var. Evimiz 7-8 daş kürsülüdür, bəlkə 9 daş. Deməli, koridor sistemindən də 4 otaqdır. Qiyməti 87.000 manatdır. Qiymətdə ev yiyəsi yenə endirim eləyəcək. Deməli, evin birinci girişdə, sağ tərəfdə mətbəxi, yataq otağı. Bu otaqlara nisbətən balacadır. Yəqin ki, uşaq otağı eləyər alan adam inşallah. Allah alana da, satana da xeyrini versin. Burada bir otaq. Bax, buradan göstərim, pəncərələr hamısı öz həyətinə baxır. Görürsünüz, evin arxasına əməli başlı keçməyə haradasa 1 metr, yarım 2 metr yeri var. Sonra sanitar qovşaq. Sanitar qovşaqda da görürsünüz, hamam tuvaletin bütün aksesuarları hamısı quraşdırılıb, yerdə istifoldur. Görürsünüz, hamısı yerində. Sonra burada bir yataq otağı. Bura isə zal. Zal da maşallah böyükdür, qəşəng zaldır. 87.000 manatdır. İpotekaya tam yararlıdır. Kanalizasiyası mərkəzidir.